Türkiye etdiyi həmlələrlə əsrlərdə müstəmləkəçilik üzərində qurulmuş düzəni kökündən sarsıdır. Bunu Türkiye Prezidenti Recep Tayyip Erdoğan deyib. Biz ölkə xaricində də tarixi dönüşün təməllərini atırıq. Aralıq dənizinin şərqindən Qarabağa qədər kritik məsələlərin həll edilməsində irəli sürdüyümüz güclü iradə ilə qətiyyətimizi bütün dünyaya göstərdik. Türkiye etdiyi həmlələrlə əsrlərdə müstəmləkəçilik üzərində qurulmuş düzəni kökündən sarsıdır, Türkiye lideri qeyd edib. Erdoğan Türkiye'nin terrorizmlə mübarizədə böyük nəticələr əldə etdiyini bildirib. Bölgəmizdə bağlı qaplar arxasında qurulan planlar artıq günahsız insanların qanı bahasına həyata keçirilə bilməz. Bunlar terrorizmi alovlandıra bilməz. Belə bir düzəni pozan bir ölkənin hədəf taxtasına qoyulmaması mümkündürmü? Nə desələr də, nə etsələr də tarix öz hökmünü verir.